Salam əziz tamaşaçılar, xoş gördük sizləri Məclisinizin növbəti söhbətində. Bizim daimi rubrikalarımızdan biri də Azərbaycan ədəbiyyatında satira mövzusudur, ictimai poeziya, satira, çünki bunlar bir-birinə yaxın mövzulardır təbii ki. Sabir haqqında bir neçə veriliş elədiyi yenə söhbət eləyəcəyik. 19-cu əsr ədəbiyyatında satiranın ictimai şeirin rolu barədə danışmışdıq. Və bu dəfə istədiyi 20-ci əsrə nisbətən müasir dövrə gələk, bizim müasirlərimiz ətrafında söhbət edək. Bilirik ki, 20-ci əsrin haradasa əsasən 2-ci dünya müharibəsindən sonra Azərbaycan ədəbiyyatında satiranın yeri bir qədər genişlənməyə başladı. Çünki o Stalin dövründə biraz ehtiyatlıydılar belə şeylərə. Satir olanda da ancaq dinə qarşı yönəlik, yaxud bir-iki də qol çomaqlara filana, yəni çox məhdud dairəsi var idi. Amma 60-cı illərdən sonra müəyyən qədər meydan verildi, satirik jurnallar çap olunmağa başladı. Sonra mətbuatda, televiziyada müəyyən bu xüsusda tənqidi satirik materiallar getməyə başladı və məsələ bu zamanda Azərbaycanda sonraki hardasa bir 30 il, 40 il ərzində aktiv fəaliyyətdə olan bir bizim belə deyək də tənqidçi satirik şairlərimiz toplusu meydana gəldi ki, bunların da içində ən öndə gedənlərdən biri və hətta mən deyərdim elə ən öndə gedəni bizim hamımızın yeni yetmə vaxtı çox sevəsi oxuduğumuz, sonra tamaşalarına baxdığımız gözəl şairimiz Rüfət Əhmədzadə idi. Və doğrudan da mən bir maraqlı məsələni qeyd edim ki, indi əruzla bağlı məsələlər Tərlan mənim toxunacaq, amma mən öz nəslimin, də belə deyək, öz o yaş nəslimi götürürəm, indi biraz ondan kiçiklər, ondan böyüklər dəqiq deyəm mən. Amma bizim nəslin dünya görüşünün formalaşmasında həmin o yumor hissi, spesifik yumor hissi, yəni səviyyəsiz olmayan, məhz o intellektual yumor, məhz o hansısa bir çatışmazlıqların aradan qaldırılmağına yönələn yumor, ümumən bir davranışda, yazıda, əsərdə, həyat tərzində spesifik yumor hissini formalaşdıran insanlar məhz həmin satiriklərimiz olub. Və niyə görə deyirəm ki, o məhz o incə zərif səviyyəsiz yumor deyildi, məhz incə zərif yumor idi, çünki orada bir sənət var idi, o yumor o sənətin içində idi. İstər poeziya olsun, istər teatr tamaşası olsun və təbii ki, sənətin içində olduğuna görə o səviyyəsi ola bilməzdi, aşağı ola bilməzdi. Onun mahiyyətində artıq bir incə sənət var idi. Təbii ki, Kirpi jurnalında birdən xüsusi qeyd eləməliyəm, çünki Rüfət müəllim də uzun illər ərzində orada çalışıb. Amma mən o konkret Rüfət müəllim həyat və yaradıcılığına keçməmişdən qabaq bir məsələyə istərdim Tərlan müəllim açıqlığı gətirsin. Biz bilirik ki, Sovet dövründə əruz poeziyası, yəni əsasən lirik əruz, belə deyək, qəzəl janrı, divan ədəbiyyatı bir qədər kölgədə qalmışdı. Yəni onu sanki bir epigonçu, təkrarçı hesab eləyərək geniş ədəbi mətbuata çox yaxın buraxmırdılar. Yəni biz həmin dövrdə çox az miqdarda qəzəllər, başqa lirik şeirlər çap olunurdu əruzda. Amma bunun paralelində bizim satirik şairlərimiz hələ bir ki, həmin yükü öz üzərlərinə götürmüşdülər. Və haradasa 60-cı ildən 90-cı illərə qədər, hətta sonrakı dövr, bugünkü günümüzə qədər o xətti davam elətdirən şairlərimiz var. Sabirdən sonra sanki əruzun yükünü çəkmək məhz satirik şairlərimizin boynuna düşmüşdü və həmin o dövrdə yazılan satiraların demək olar ki, 90% əruz vəznində yazılmış şeirlər idi. Doğrudur. Bizim, hətta biz Vahidin yaradıcılığında da satirik şeirlər görürük, hətta Süleyman Rüstəmin yaradıcılığında gözəl satirik şeirlər görürük, amma bunu bir necə deyə, ədəbi forma kimi, əruzun daxilində bir cərəyan kimi inkişaf etdirənlərdən biri və birincisi, mən deyərdim ki, 60-70-ci illər poeziya, 80-ci illər poeziyasında bizim gözəl şairimiz Rüfət Əhmədzadə idi. Mən deyərdim ki, Rüfət Əhmədzadə tək deyildi. Rüfət Zəbioğlu vardı, başqa şairlərimiz vardı, həmin satirik qolu inkişaf etdirənlərin. Hətta söz və qüvvət bayaq vahidləndi. Bizim o vaxt hələ qəzəl yazan şairlərin çoxsunun özlərində satirik şeirləri olurdu, mütəmadi çap olunurdu. Amma mən deyərdim ki, sözünüzə qüvvət olaraq bu şairlərin içində Rüfət Əhmədzadə birinci idi, başda idi, yəni sırf satirik qolu və daha şirin yazırdı və daha ardıcıl öz yaradıcılığını bu istiqamətdə davam etdirirdi və sübut elədi ki, həqiqətən də əruz da gözəl yazmaq olar. Düzdür, onun o satiranı mahiyyətin dəyişdi sizə biz həmin yumoru təzədən görmürük. Təzədən həmin qol gəlir Rüfət Əhmədzadənin özünün ənələrini davam etdirən şairləri ortaya çıxdılar, amma o şirinlikdə olmadı. O yumorda olmadı.
Maraqlıdır ki, mənim diplomişim 70-ci illər Azərbaycan poeziyasında Əruz adlı mənim Bakı Dövlət Universitetini bitirəndə 84-cü ildə mənim diplomişim olub. Azərbaycan 70-80-ci illər Azərbaycan poeziyasında Əruz və həmin məqsədlə mən təqribən bir il Axundov kitabxanasında 10 ilin 70-ci ildən başlayaraq 84-cü ilə qədər olan mətbuatını izlədim. Əsasən izlədim Azərbaycan jurnalını, Ulduz jurnalını, Ədəbiyyat qəzetini, Kirpi jurnalını və Kirpi jurnalında Rüfət Əhmədzadənin şeiri, obri şairlərimizin şeiri həqiqətən mənə olduqca geniş material verdi və mən onda gördüm ki, bizim poeziyamızın satirik qolu 60, 70, 80, hətta 80-ci illərdə heç də lirik poeziyamızdan əsif deyil və gözəl nümunələri var. Bəli. Mən söhbətin bu yerində istərdim sözü gənc xanəndəmiz Murad Kəngərliyə verək. Murad gözəl bir muğam parçası ifa eləsin, elə Rüfət müəllimin qəzəllərindən ifa eləsin, sonra söhbətimizi davam edək. Thank you.
kapısını taybatay açtım. O çeşdi koşun kurdura yara demisen. İnsafsıza bak, insafsıza bak, rüfete avare deyibdir. Amma özü yetmiş onu avare demisen. Sağ ol Murad, mən buradan bizim verilişimizin, söhbətimizin daimi iştirakçılarına çevrilən müşahidçilərimizi də təşəkkür edirəm. Bizim gözəl tarzənimiz Valeh Allahverdiyev və kamançı ustası Elnur Salahov, sizə də təşəkkür edirəm. Bizim bugünkü söhbətimizdə, məclisimizdə Rüfət Əhmədzadənin övladı, yəni o da öz növbəsində bütün həyatını sənətə, incə sənətə, teatr sənətinə həsr eləmiş gözəl dostumuz Rəşad Əhmədzadə iştirak edir və mən ona söz verməmişdən qabaq bir kəlmə əsas mənim üçün maraqlı olan məqamı qeyd edeyim ki, Rəşad müəllim, biz bir neçə il əvvəl yazıçılar birliyində Zülfüqar Əhmədzadənin kitabının təqdimatını keçirdik. Rüfət Əhmədzadənin atası. Yəni belə deyək də, repressiyaya uğramış. Rüfət müəllimdən sonra Rüfət müəllimin böyük oğlu, yenə də babasının adını qoyan Zülfüqar Əhmədzadənin də babada kitabını mən göstərirəm. O da yəni artıq uzun illərdir şeir yaradıcılığına məşğul olur. Düzdür, Azərbaycandan kənarda yaşayır, amma mütəmadi şeirləri də çap olunur, kitabları da çıxır. Yəni bu poeziya ənənəsi sanki bu ailənin elə bil ki, böyükdən kiçiyə hamısını əhatə edib. Mən elə ondan bağlı istərdim, çünki Rüfət müəllim özü atasını kiçik yaşlarında itirib, belə demək olarsa. Çünki səhv eləmirəmsə 3-4 yaşı olub da o repressiya uğrayıb, 5 yaşında repressiya uğrayıb. Və çox qəribədir ki, uşaqlıqdan o cür, yəni atasız böyüyən, çətinliklərlə üz-üzə qalan və hətta onun kitabında maraqlı bir məqam var idi ki, onun Zülfüqar Əhmədzadənin oğlu olduğunu biləndən sonra hətta balaca vaxtında ona müəyyən təzyiqlər olub, o pioner yaşında hətta belə. Amma buna rəğmən bu insan o pozitivliyini, müsbət əhval ruhiyyəsini, o elə satirik şeirindən də bilinir də, yəni yumor hissini itirməyib. Çox sağ olun. Əvvəl istərdim sizə də çox hörmətli qonaqlarımıza təşəkkür edeyim mənim atamın yad etdiyiniz üçün. Siz düz buyurdunuz. Mənim babam deməli 1938-ci ildə həbs olunub və 42-ci ildə Sibirdə vəfat edib. O həbs olunanda mənim atamın 5 yaşı olub. Yəni, təsəvvürünüzə gətirin ki, 5 yaşından 23 yaşına qədər bu xalq düşməninin oğlu kimi yaşayıb. Yəni, orada həm körpəlik, həm uşaqlıq, həm yeni yetməlik, həm də gəncliyinin müəyyən dövrü. Sizin o qeyd etdiyiniz məsələdə təxminən pioner vaxtlarından artıq bu şeirə həvəsi olub, yazmağa başlayıb. Və görüşlərin birində, məktəbdə keçirilən görüşlərin birində bir şeir deyəndə Mircəfər Bağırov gülümsüyüb, yanındakından soruşub ki, bu uşağın adı nədir, adı soyadı. O da deyib, Rüfət Əhmədzadə. Deyib, bu Əhmədzadən, o Əhmədzadəyə nə dəxli var? Deyib ki, oğludur. Oğlu deyəndə həmin o gülümsəmək deyir, üzdən qaçıb və durub tərk eləyib. Yəni, laf körpə vaxtından siz qeyd etdiyiniz kimi. Ancaq indi tanıyanlar da yəqin bilir, o qədər əzab, əziyyət keçən bir insanın bu qədər mülayim, belə xoş xəsiyyətli olmağı biraz qəribə gəlirdi. Çox mülayim adamı idi. Hərdən birdən onun, məsəl üçün, yazdığıları ilə xəsiyyətinə, çox təvəzzükar, çox utancı adamı idi. Məsəl üçün, şəkillər var ki, bununla keçirilən görüşdə bu gedir lap axırıncı sırada yanır. Sanki görüş bununla keçirilməyib. Dostlarına qiymət verən idi. Dostları da sağ olsun, ona hər bir zaman qiymət verib. Ancaq bu həyatının, belə deyək, o ağır məqam, ağır keçməyi yəqin ki, insan olaraq orqanizmdə də öz rolunu oynayıb. Təxminən 25 yaşından yüksək dərəcəli hipertonik olub. Və elə 55 yaşında da
qan təzyiqindən infarkt durub rəhmətli getdi. Belə valideyn kimi mən deyim sizə üç qardaşı sizə özünüz qeyd elədiniz. Bu üç uşağın birinin də üstünə o yüksəkdən qışqırmayıb. Anam da bizi cəzalandırmaq istəyəndə atamın işdən gələn vaxtına qədər cəzalandırırdı ki, atam saat 6-da işdən gələndə artıq evdə sakitliyi olmalı. Rəşad müəllim, orada şəkilləri gördüm mən. Rüfət Əhmədzadənin poeziyada, həm də sənət aləmində, aktyorlar arasında çox böyük hörməti olub, bəli, teatr sahəsində də çalışıb. Mən istərdim hələ o sənətkarlarımızla bir yerdə olan şəkillərindən göstərəsiz tamaşaçılarımız. Bu bayaq siz qeyd etdiniz, atasıdır, Zülfüqar Əhmədzadə. Bəli. Bu həmin Zülfüqar Əhmədzadənin Türkiyədə təhsil aldığı müddətdə oxuduğu vaxtdır. Bu atamın belə deyək, atası həbs olunandan sonra çəkdirdiyi şəkildir. Atamdır, bir də bibim Məlahət xanım. Bu atamla Həcbaba müəllimdir. Yəni elə məktəbdə də birinci sinifə bir yerdə gediblər onlar. Hə, məktəbdən tanış olublar. Bəli, bəli, bəli. Hə, onu bilmirdim mən heç. Birinci sinifdən bir yerdə oxuyublar və taleh belə gətirib ki, sonra bir də fəaliyyətləri başlayıb. Çünki mənim yadıma gələni hər ildə heç olmasa bir dənə onların birgə tamaşası olurdu. Hacı Bağırov baş rolda və Rüfət Əhmədzadə müəllif. Tamaşalar indi bayaq siz dediniz bu şeirdən əruzdan danışanda mənim atama dramaturg deyəndə, mənim atam deyirdi, mən dramaturg deyirəm. Yazdığımız deyir, janrını da deyir, məndən soruşdu, heç ona da cavab vermərəm. Bir məsələni bilirəm ki, teatrda tamaşa gedəndə zalda anşılaq olur. Bəli, mən özüm onu görmüşəm. Kassada bilet olmur, yazdığım budur. Ancaq şair kimi hansısa bir... Şeiri də var elə bir. Bəli, bəli. Şeirin içərisində də deyir ki, məndən böyük əsərlər istəməyin, nəsr əsərləri istəməyin məndən. Mən elinə bacarıram, onu yazıram da onun üstəri. Yazdığım da kifayət eləyir. Bəli. Yəni bu, belə deyim də, bu Musiqili Komediya Teatrında 4 komediyasına quruluş verilib. Bu tamaşalarda televiziyada gedən səhər görüşləri, belə deyək, onun xətti ilə yaranıb. Həcbaba Bağırov ki, hər dəfə orada səhər görüşlərində son qolunun səhər güzəşlərindən çıxırdı. Sonra atama bir gün dedi, bəlkə bunu bir səhnələşdirək belə. Yenidən işlədilər və tamaşa kimi alındı. Bu, bayaq siz qeyd etdiniz, atam 22 yaşından 55 yaşına, yəni rəhmətə gedən günə qədər Kirpi jurnalında fəaliyyət göstərib. 22 yaşında Əvəz Sadıq, Allah rəhmət eləsin, atamı korrektor vəzifəsinə işə qəbul edib orada və 55 yaşında artıq zamredaktor kimi dünyasını dəyişib. Yəni bu neft daşlarındadır. Atamdır, Seyfəddin Dağıldır, rəssam Nəcəf Quludur. Bu televiziya ilə əlaqədar atamdır, Salam Qədirzadədir. Eldəniz Zeynalovdur, Nahid Acıyevdir, Arif Quliyevdir, Yaşar Nuridir. Bu da yenə o bayaq elə adını çəkdiyim səhər görüşlərindəndir. Siyavuş müəllim, Lütfi müəllim və bir çox İslam Rızaevdir, bir çox tanınmış insanlar. Demək olar ki, hər həftəni cəmat gözləyirdi ki, bazar günü səhər, bəli, səhər görüşlərini. Əslində çox çətin bir sahəni seçib. Nəyə görə? Çünki tənqid heç kim qəbul eləməyib. Heç kim öz mənfi cəhətini qəbul eləməyib. Tənqid eləyənlər həmişə belə pis baxıblar onlara, biraz belə ehtiyatla davranıblar, sonra sevilməyiblər. Niyə görə? Çünki sözün düzünü deyir həmişə. Amma o insanın daxilindəki həqiqət hissi, o bütün o kənardan gələn təsirlərdən güclüdür və aktuallığını da saxlayan mövzulardır. Doğrudan da baxırsan, tamam 30 il, 40 il, elə şeir var 50 il əvvəl yazılıb. Amma müasirdir. Amma nə qədər, misal üçün, deyir ki, mən demədim mi, ay bala, axırı yoxdur rüşvətin. Sən demədim mi, anlamaz, almasa kimsə ləzzətin. İndi işin düşüb dara, qurtula bilməyin çətin, yükün kələydi bir qalaq. Mən deyən oldu, sən deyən, əyri otur, düz danışaq. Mən deyən oldu, sən deyən. Fikir versən, Arif müəllim, tək tənqid olunmur. Yəni, bir var ki, tənqid obyekt tutam konkret bir şeydə, rüşvət xorluqdan danışır da. Amma eyni zamanda həm də gözəl bir poetik forma yaradılır. Bir var onu sadəcə sözlən desin, həm də onun bir forması qurulur. Sanki bir rüşvətxorla bir təmiz insan oturub mübahisə eləyirlər. O mübahisənin bir qafiyəsi var gözəl, sən deyən oldu, mən deyən. Sonra onun bir xalq dilində gözəl şəkildə təqdimatı var. Yəni sadəcə problem deyil, həm də o şeirin özü gözəl bir sənət nümunəsinə çevrilir. Bu özü məncə böyük şairlik istedadından xəbər verir. Kitabda oxuduğumuzda bir başqa təəssüratla oxuyuram onu və başqa bir
nəticə alırıq oradan. Səhnələşdirilmiş halında onun bir başqa və üçüncü bir halı da var onun musiqinin üzərində səslənəndə. Orada da bir üçüncü bir forma ortaya çıxır, üçüncü bir hal yaşayır şeir. Yəni elə bir şeir üç dövrünü, üç həyatını yaşaya bilir orada. Ümumiyyətlə Sovet o siyasi rejiminin istəyi bundan ibarət idi ki, cəmiyyət özü-özünü tənzim eləsin. Bəli. Yəni müəyyən qədər cəmiyyətin içərisində olan insanlar özləri özlərini o tərəzinin gözündə çəkib düzənləsinlər, nizamlasınlar. Və burada təbii ki o şeirin, ədəbiyyatın xüsusi rolu var idi. Böyük əsərlərlə bunu eləmək nə dərəcədə doğru idi? Sonra onlar harda müzakirələrə çıxırdı, necə çıxırdı? Kim, məsəl üçün, məhz o yerini əsərin içərisində tapıb o yerini müzakirəyə qoyacaqdı ki, o sosial hər hansı bir hadisəyə aid idi, ya hər hansı bir ictimai fikri dəyişdirəcəkdi? Bu çətin məsələ idi. Amma kiçik şeirlərin içərisində və içində də satir ilə bərabər olaraq yumor hissinin də getdiyi, o intellektual yumor dediyimizin getdiyinin də nəzərə alsaq, onda Rüfət Əhmədzadə yaradığı məhz o Sovet o necə deyərlər, o balansını qoruyacaq, əsl o siyasi düşüncəni yerinə yetirəcək, qınağı, ictimai qınağı yaşada biləcək prinsipi saxlayırdı özündə və saxlayırdı ilə də dayanmayaq, onun bir incəsənət formasına da sənət əsərinə çevirirdi də. Yəni ədəbiyyatdan bir incəsənətə keçid idi. Yəni Sabir şeirini necə oxusun? Məsəl üçün, vacib deyil ki, onu bir xüsusi səslə oxuyasan, bir orada aktyorluq eləyəsən. Sabir şeirini əli belə də oxusan, keçib edəcək. Amma Rüfət Əhmədzadə bir orada yer qoyurdu ki, aktyor da öz potensialını istifadə eləsin. Məsəl üçün, biz neçə də fikir vermişik, Həcbova Bağırov, ya digər Yaşar olur, Yaşar İlham Namik Kemal, bunlar onun şeirlərini çox səsləndirirlər televiziyada. Onlar necə səslə dəyişirdilər, məsəl üçün, o obraza uyğun bəli səslə deyirdilər bunu ya və yaxud geyim o şeir eyni bir geyim tələb eləyirdi, zahiri görkəm tələb eləyirdi. Yəni ya yer, məkan tələb eləyirdi. Biraz da musiqi Emin Sabitoğlu musiqisi gəlirdi onun üstünə, o dinamizm şeirlə musiqinin arasında rəhdir. Yəni bunlar hamısı o cəmiyyətin içərisində həm o necə deyərlər balansı düzəltmək üçün, o çatışmazlıqları aradan qaldırmaq üçün, o ictimai qınağı yaratmaq üçün vacib idi. Yəni buna xidmət edirdi. Bəli. Eyni zamanda həm də bir sənət əsəri olurdu. Yəni insanların gəl bu dincəlməsi üçün, o mənfi aurasını üzərindən atması üçün, gözəl emosiya ilə təzədən şarj olunması üçün bir fürsət idi. Bu baxımdan mən Rüfət Əhmədzadə və incəsənət tandemini, yəni ədəbiyyat və incəsənət tandemini daha çox belə vacib olduğunu qeyd etmək istəyirəm. Məsələn, şeirin içərisində bayaq dedirsiniz, satirik şeir nə istəyir? Oynaqlıq istəyir. Hamının anladığı, çox rahat başa düşə biləcəyi, başa düşə bildiyi bir dil istəyir. Üstəgəl, hamının bildiyi hadisələrdən təşbihlər istəyir, yəni bənzətmələr istəyir. Bir başqa şeiri, bəlkə bir lirik şeiri, özün də şeirlərin içərisində var. Yəni özü haqqında da o qədər gözəl məlumatlar verir əsərlərin içində ki, mən nə istəyirdim, nəyi qoymadılar məni, yazmaq istəyirdim, qarşıma aldılar, filan yerə getdim, məni gördülər, çəkindilər. Bunlar hamısı şeirlərin içində var. Yəni bir növ həyatın özünü, biografiyasını yazıb şeirlər. Bəli, həm də həyatın özünü, bizə rast gələndə təkcə özü ilə yox, bir şairə olan münasibət, bir satirik şairin də cəmiyyətin içərisində yerini göstərməklə, eyni zamanda bir məsələn vətəndaşın o bir hadisənin içərisində rolunu da göstərə bilib. Şeirlərindən də məsəl üçün bayaq qeyd elədi Tərlan müəllim, əruzu o qədər şirin istifadə eləyib ki, biz həmişə belə demişik də, məsələn satirik şeirdə bəzən şeirin ölçülərini pozmaq, dilin qrammatikasını belə pozmaq olar. Məqbul sayılıb. Məqbul sayılıb, icazə verilib ona, göz yumulub onu. Nə üçün? Çünki vacib olan o fikri çatdırmaqdır da. O fikir daha dürüst çatmalıdır. Nəinki o əruzun var. Amma yüksək sənətkarlıq var eyni zamanda. Əruzun ölçüləri yerindədir. Cəhd eləyib ki, o klassik o formada pozulmasın. Klassik ənənəni də eyni zamanda yaşatsın. Girişdə söz dediyimiz kimi çox vacib idi ki, təkcə şair olmayasan. Yəni təkcə eyni zamanda dövrün o çatışmazlıqlarını qeyd eləməyəsən, təkcə içindən gələni öz ürək sözü zamanında o həyatında aldığın təcrübəni ötürməyəsən, eyni zamanda əruzun da bir ötürücüsü olasan. Əruza da xidmət eləyəsən. Əruza da xidmət, yəni klassik ədəbiyyata xidmət, yəni bu missiyanı da daşıyırdı. Məsəl üçün deyir,
Bilsen nəsə yax, heç özümü danlamışam mən. Susmaq nə gözəlmiş. Niyə gec anlamışam mən? Yani, adətən insanların o bir həyatda dövrü var da. Yani o dövrü görəcə, niyə gec anlamışam o zamanı deyir. Məsələn, gənclik çağı, biraz keçəndən sonra bəzi məfhumlar qiymət dəyərini artırır insan üçün, bəziləri dəyərdən düşür. Amma bunların hamısını şirin, belə rahat danışıqlı ifadə edib. Düz doğru sözüm üçün qulağım çox burulubdur. Görməkdə gözüm üçün qulağım çox burulubdur. Tənqidə dözüm üçün qulağım çox burulubdur. Amma yenə də boş-boşuna banlamışam mən, susmaq nə gözəlmiş, niyə gec anlamışam mən. Lal oldu nə gər, kəlləsi var, ali deyirlər. Susmaq qızıldır. Lal oldu nə gər, kəlləsi var, ali deyirlər, özünü ağır aparır. Amma əslində heç bilmir də nədir. Dil ötəsən, dünya deyil xali deyirlər, yəni bundan çoxdur. İşləksən əgər, Ərdəbil hambalı deyirlər, harada yük olubsa oranı yanlamışam mən, susmaq nə gözəldir, niyə gec anlamışam. Yəni, bir neçə beyt oxusan, bir neçə bənd oxusan, anlaşılır ki, bu insan həm klasik ədəbiyyatdan xəbərdardır, həm özündən əvvəlki ədəbiyyatı bilir, həm də özündən sonraki dövr üçün, yəni təkcək Sovet dövrü üçün yox, hər bir dövr üçün, o necə deyə keçərli olan aktual olan müəyyən mövzulara toxunmuşdur nəzərdə tutur. Arif müəllimin sözünü qüvvət olaraq deyir, klasik ənənələri davam etdirib. Amma Arif müəllimin fikrinin əksini olaraq bir şey demək istəyirəm, yəni Rüfət Əhmədzadənin yaradıcılığından meydana çıxan bir şey. Biz dedik, Rüfət Əhmədzadə həm klasik ənənələri bilib, həm də Sabirin, tutaq ki, orada bax kitablarında görürük, Vahidin və başqa klasiklərimizə nəzirələri də var. Nəzirələri var, onların qafiyəsini, vəznini saxlamaqla həmin ritimlərdə şeirlər, əsərlər yazıb. Amma çox maraqlıdır ki, əgər satirik şeirlərində lirikə müraciət edirsə, lirik şeirlərində də mütləq bir şirinliyə, satiriyə müraciət edir və klasik ənənələri qorumaq şərti ilə, hətta qəzəl janrında. Deyir ki, o mənə deyir, Qeysi Məcnun eləyən hamı bilir, Leyli olub. Məcnun Leyliyə ondan daha çox meyli olub. Daha çox meyli olub. Tutalım, sevməliyəm Leyli misalında səni. Belə sevdaya düşənlər, gözəlim, xeyli olub. Eşki dildən dilə, eldən elə dünyanı gözüb. Qumru səhlalara baxmağı yazığın seyri olub. Cananın fikri budur, rüfəti məzlun eləsin. Güvə məzlunluğun məzluna böyük xeyir olub. Təqribən də bu cür şeirdir. Yəni, bax, adi qəzəl janrında olan şeirdir, amma yumor var bunun içində. Nə qədər yumor var. Pozitiv yumor var. Yəni, bir müsbət enerji var. Eyni zamanda onun klassikamıza verdiyi qiymət var. Eyni zamanda vahid ənənələrinə verdiyi qiymət var. O, deyir, öldü vahid dedilər, əsla inanmır heç kəs. Sən sənət aləminin incilərindən birisən. Bir məsəl var, bu həqiqətdir, sənətkar ölməz. Sən qəzəl, incə, gözəl şeirimizin məşəlisən. Səni ellər yaşadır, çünki elin şairsən. Sənə bəxş etdi Füzuli sənətin məşəlini. Sən ölümün qırdın amansız belini. Vahid, hər qəlbdə uzatdın əbədi heykəlini. Bəxtəvərsən ki, bu dünya yaşadıq cadirisən. Səni ellər yaşadır, çünki elin şairsən. Bax, Rüfət Əhmədzadəni də mən deyərdim, özünün yazdığı kimi ellər yaşadır. Bax, mən arizə bir vətəndaş Rüfət Əhmədzadənin bu şeylərini əzbər bilirəmsə, deməli, bu gözəl şairdir. Deməli, biz səmimi şairdir və öyrənilməyə, əzbərlənməyə, təbliğ olunmağa layiq şairdir. Sözünün qüvvətini bir söz deyim. Yəni, bəzi şeirləri var idi ki, o artıq şeirin adı olmaqdan çıxdı, onlar bir zərbil məsələ çevrilmişdi. Sən deyən oldu, mən deyən, məsələ cəmatın arasında... Şək qulağım səslədi, siz mənə söz verməyin. Sən mənə hörmətlisən, mən sənə hörmətliyəm, sən də bizim kətlisən. Yəni, bunlar o qədər dildən dilə düşdülər ki, qonşudan qalmadılar. Məsələn, qonşudan qalmadılar, ora qədər bəlkə heç bizim dilimizdə belə bir ifadə kimi yox idi. Amma onu şeirə gələndən sonra, götürəndən sonra, yəni bir növ xalqın içindən, xalqdan alıb, xalqı onu bir ədəbi şəkildə qaytardı. Aldığını ədəbi şəkildə. Sənətlə qaytardı onu və onu... Bir var ki, bu işi sadəcə şeir yazmaq xətrin elədi. Bir də var ki, içində özünə xas, özünün ədəbiyyata götürdüyü kərmələrlə elədi onu. Deməli, müəllim bayaqları diplom işindən danışdı. Mənim ümumiyyətlə atamın masa üstü bir Mirzə Ələkbər Sabirin hubab-naməsi olub həmişə kitabı, bir də Əliyəğə Vahid. Və universiteti bitirdikdə mənim atam ilk dəfə
Əliyeva vahid yaradıcılığı ilə müdafiə edib. Yəni çox böyük hörməti olan bu iki nəfərlə həmişə belə müqəddəs bir varlıq kimi baxırdı. Şəxsi tanışlıqları olub yəqin ki. Əliyeva vahidlə olub bəli. Əliyeva vahidlə yaxın olublar. Yaş fərqləri çox da olsa, ancaq Əliyeva vahidlə tez-tez görüşürlər. Bəli, bəli. Çünki 30 yaş. Təxminən 30 yaş olanda vahidlə fərqləri olub. Deyir, sən mənə hörmətlisən, mən sənə hörmətliyəm. Sən də bizim kəndlisən, mən də sizin kəndliyəm. Bu bizim cəmiyyət üçün, şərq xalqları üçün çox aktual olan yerli pərəstlik var, tayfa bazlığı. Yəni hər özünkünü qabağa çəkmək. Bunu görün nə qədər, yəni bizim Baksın, həmişə aktual olan mövzudur. Deyir, dostuna dost tən gerek. Durmayasan gen gerek. Mən sənə həmdəm gerek, sən mənə hərdən gerek. Can demişəm mən sənə, can deyəsən sən gerek. Sən də sədaqətlisən, mən də sədaqətliyim. Sən də bizim kəndlisən, mən də sizin kəndliyəm. Çox güzel. Deyir, üz-üzədir mülkümüz, dağ kimi üç mərtəbə. Hər şeyi faş eyləməyə indi düşübdür dəbə. Eh, bunu çaşdım dedim. Dəxli nədir mətləbə? Sən də imarətlisən, mən də imarətliyəm. Sən də bizim kəndlisən, mən də sizin kəndliyəm. Və bütün bu şeirlərin axırında maraqlı cəhət nə idi? Hər birində bir ibrətamiz şəkildə o mənfi xüsusiyyətin cəzası gəlib çıxırdı. Yəni bu şeirlər əbədi deyil. Deyir ki, bir balaca körləyib indi nəzarət işi. Yoxsa inan kimsənin bizlərə batmaz dişi. Hiss edirəm səndə də məndə olan təşvişi, sən də həmin dərddisən, mən də həmin dərddiyəm, sən də bizim kətdisən, mən də sizin kətdiyəm. Bilədim, mən oxuyayım, buyur. Maraqlı bir şeir. Deməli, burada dırnaq içərisində, yəni yazı üçün çox belə qəribə bir şeir deyir, nitqimə diqqət edənlər hələ xamdır dedilər, bu səbəbdən də mənə yaxşı adamdır dedilər. Yəni, biz deyirik, hərdən belə bir söz var Bakı kətlərinin içində de, bilmişat. Heç kimim heç nəyə mane olmayan, manesiz adamdır, yalnız zərərsiz adam. Nə biləydim nə üçün yaxşı deyirlər pisimə? Nə biləydim nə üçün hansı vurur, hansı simə? Hər məvacibdə tanışlar yığılıb məclisimə, işdilər sağlığıma, dostluğu tamdır dedilər. Bu səbəbdən də mənə yaxşı adamdır dedilər. Güzel qafiyələr var. Yox, qafiyələr var. Güzel qafiyələr, məzmun öz yerində, amma qafiyələr də gözəldir. Sonra bir yerində de deyir ki, gah süründüm arada, gah da büründüm palaza. Və yox, yenə eldən çıxan atalar sözlərini falan şehrin içində necə əridir, tənasüblər qurur. Gah süründüm arada, gah da büründüm palaza, özümü zərrə qədər qoymadım heç yerdən naza. Belə təriflər ilə birbaşa getdim güdaza. Harda söz düşdü, o ki, köhnə avamdır dedilər. Bu səbəbdən də mənə yaxşı adım dedilər. Təlan mənbəyə aktyorları qeyd elədi. Mənim yadımda deyil, hansısa ya Yaşar Nuriyevin deyəsən ifasında. Bu bir monotamaşa kimi bu şeir gelmişdi. O, yenə deyirəm, həmişə aktual olan bir şeydir. Bir insan kənarda deyə kimə lazım deyil, belə bir hörmətçi filanı aşağı olur. Amma birdən-birə bunun bir vəzifəyə qoyarlar, bir hansısa mənsəbə keçər. Buna münasibət elə dəyişər ki, insan özü-özünü tanımaz. Yəni, Rüfət mən bunu necə gözəl verib. Başa sal sən mənə əvvəl, bu mənəm, mən deyiləm. Şuan vaxt təmşəkçidirdik də televizyonda bunu. Qalmışam matı məhətdəl, bu mənəm, mən deyiləm. Cəmi 3-4 ay olar işdə çəkiblər qabağa. Elə 3-4 ayın ərzində də döndüm qabağa. O zamandan bu yana cəhd edirəm anlamağa. Bilmirəm amma mükəmməl, bu mənəm, mən deyiləm. Qalmışam matı məhətdəl, bu mənəm, mən deyiləm. Fikir ver, deyil, bir zamanlar nə danışdımsa mənə key dedilər. Özü də bir dəfə yox, 10 dəfə yox, hey dedilər. Nə olub bunlara birdən belə ləbbey dedilər. Sözümə yoxdur qoyan pəl, bu mənəm, mən deyiləm. Qalmışam matı məhətdəl, bu mənəm, mən deyiləm. Fikir verirsinizsə, yəni bu indi, bugün, dünən, sabah, 50 il sonra, yəni həmişə bizim üçün aktual olan mövzulardır. Bu asandan sonra bayaq dediyim söhbə bir də qayıtmaq istəyirəm. Rüfət Əhmədzadədən sonra da bu üslubda satirik şiir yazanlar çoxdur. Amma o şirinlik yoxdur. Amma bu şirinlik yoxdur. Thank you.
biz heyrətdədik, sən tək mələyin var. Aləm hamı heyrətdədik, sən tək mələyin var. Bilmir dəxi bir kimsə ki, səndən giləyin var. Göz çəkrinə uymaq. Çəkliyinə uyma, gülüm gəldi gedərdi. Ancaq ki qərarında qalan saf ürəyim var. Sevsən sevərəm, rəyim, anəy. Sevsən sevərəm, sevməsən hər gah nədir karım. Güya ki böyük işdir, özüm üçün diləyim var. Sən hər gah nədir çarım. Güya böyük işdir ki özüm üçün diləyim var. Eşq ateşi yandırsa məni, eşq ateşi yandırsa məni, dəfə xoşdur. Susmaz bu könül, hər nə qədər canda heyim var. Bir gün desələr, bir gün desələr, Rüfət Məcnuna dönübdür. Aldanma mənim, aldanma mənim. Çöllü biyabanda nəyim var, ay aman aman, aman aman. Yaraman aman, aman aman, yar yaraman, əldələdəy. Yaşlı nəslin yaxşı yadına gələr. O vaxt kolxozda, savxozda bizdə bəzən qadınlar işləyirdi, kişilər kənarda olurdu. Deyir, əhsən o günə mən bu qoçaq arvadı aldım. Çəkdikcə onun nazını öz qayğınıma qaldım. Pis gözdən uzaq boynuma haqqım belə saldım. Eşqin coşub indi, görürəm bir təhərəm mən. Arvad sarıdan, ay kişilər, bəxtəvərəm mən. Yadma ya İlham Əhməd, bəli İlham Əhməd oxuyurdu. Yoldaş deyə qardaş, bu sən öl əsla bilinmir, dindirməsən hər gah onu aylar ötə dinmir. Bir Volga alıb mən sürürəm, heç özüm minmir. Ağırını alım, gör nə sayaq dərbədərəm mən. Arvad sarıdan, ay kişilər, bəxtəvərəm mən. Yəni bu bayaq... Bəxtimin o, bəxtəvər olsun başın, bəxtimiz oğlanmış. Yəni məğzi nə işinə getirəm, bayaq Arif Məmon xüsusi qeyd elədi və çox gözəl toxundu o məsələyi ki, Sabir ənənələrindən sonra Rüfət Əhmədzadənin şeirə getirdiyi, satirik şeirə getirdiyi bir məsələdir. Məhz teatrallıq idi. Məsələn, onu məhz bu formada aktyorlarımız tamaşa şəklində, dialoq şəklində, nə formadasa səhnələşdirə bilirdilər. Məsələn, oğlumuz Ayxan sənəm, bir bəxtəvər olsun başın, bəxtimiz oğlanmış. Durmuş idim küçədə, bir dənə gördüm haman ağrısını, ağrılığım. Feyzi gəlir, lülpiyan, çatça vurub bir qoca sağ eli qusturdu qan. Gözlərinə döndüyüm sanki bir aslan imiş. Bəxtəvər olsun başın, bəxtimiz oğlanmış. Gözlə xarakterlərdə necə qalır? Deməli, millət...
ki yani o enerjinin damarını yazırdı, sonraki dönemde Baba Fünhan yazırdı, gençlerden Əvəz Qurbanlı yazırdı, ama tam olarak intişar tapmadı. Yalnız hardasa belə deyək də 2000-ci illərdən sonra müəyyən qədər bu sahədə fəaliyyət başladı, ama əfsuslar ki hardasa 10-15 il ərzində nə bizim televiziyalarda, nə mətbuatımızda, nə başqa sahələrdə, ictimai sahələrdə elə bir ki, nədənsə ehtiyat eləyirdilərmi, ya nə bilim, nəyə görəsə satira və tənqid mövzuları biraz ehtiyatla yanaşılırdı. Çünki sarkazm tutdu, yumor çıxdı. Rüfət Əhmədzadənin yumoru satiradan çıxdı, onun yeri sarkazm. Keçdi sarkazm və biraz negativ gəldi üstünə, biraz nifrət gəldi üstünə. İlqar müəllim, bir bu satiranın və yaxud bu yumorun, yani yumor qarışıq satiranın yaranmasının səbəb hər hansı bir düzənin içində olan çatışmazlıqlardır. Kirpidən sonra sanki o boşluq yarandı. Rüfət Əhmədzadənin o dövründəki o oturmuş bir düzənin, bir yaşam tərzinin içində olan çatışmazlıq kimi o geniş bir alan yox idi. Bir necə deyim sənə, ədəbiyyat üçün material yox idi ya da hər şey material idi. Sadəcə ədəbiyyat yox idi. Baxan yox idi. Ədəbiyyat yox idi. Ədəbi yox idi. Bir şeirini də oxuyum. Yəni dialoq üzərində qurulan gözəl bir şeirdi. Və hələ elə bil ki Rüfət Əhmədzadə şeirlərinin bir çoxunda özünə olan müraciəti verir. Mənfi personaj sanki onu ilə danışır. Deyir hal əhli olub. Var hünərin qanmazı qandır. Pis gözdən özün saxla məni, Allah amandır. Cibdən cibə fərq olduğu məşhuri cahandır. Həm o klasik ənənənin davamı deyib. Cibdən cibə fərq olduğu məşhuri cahandır. Cib aşiqiyəm. Daima puldan alıram həz. Mən keyf edirəm. Sən də deyirsən belə getməz. Sən heç yemə. Mən xoşlanıram toğlu yeməkdən. Kim indiyəcən ölmüş atam oğlu yeməkdən. Yoxdur giləyim az qazanıb çoxlu yeməkdən, mədəm götürürsə, ötürərkən zərər etməz. Mən hey şişirəm, sən də deyirsən belə getməz. Xudmani işim vardırsa dostaşına da vardır. Dostaşınası olmaz o kəsin ki, o bekardır. Heç halıma yanma, mənə lap qış da bahardır. Altında da Volqa, geyimim şux, papağım xəz. Mən hey gedirəm. Sən də deyirsən, belə getməz. Və axırda sonra deyir ki, bəli, əslində cəzasını alır. Və doğrudan da belə getməz. Çünki insan bütün maddiyatını, həyatını maddiyata, tamahkarlığa bir şeyi də yadmaşdı uşaqlıqdan. O zurna qavab meyxana, dəftə ticarətdədir. Keyf edirik hamımız, keyf də ticarətdədir. O da səhv eləməsə aktyorlarımız oxuyurdu. Hə. Yəni doğrudan da insan özünü yalnız maddiyatçılığa, yalnız tamahkarlığa, sərvət toplamağa, buna həsr eləyərsə, onun elə böyüklüyünün arxasında bir acizliyi də var, bir miskinliyi də var. Yəni, onu da görmək mümkündür. Və söhbətimizin sonunda bir məsələni də qeyd eləmək istəyirəm. Rəşad müəllimin deyə oynan ailə içində olub, bilmirəm onu hiss eləyib, hiss eləyib. Amma uşaqlıqdan bizim də onu televiziyada müsahibələrini çox görürdük, danışırdı, sonra Hacı Bağırovgili ilə başqa aktyorlarımızla. Amma mən yeniyetmə də olsam, onun o gülüşünün, onun o pozitiv rəftarının arxasında onun gözlərində qəribə bir kədər hissi var idi. Elə bir ki, bütün o gizlədmə istədiyi ağrı, acı, istirab, o hamısı onun gözlərindən hiss olunurdu. İnsan içindəki mənəviyyatdır ki, yüksək, onu həmişə diri saxlayır. Bax, elə bir mənəviyyat qıtlı kişilərdən biri olub. Bəli, Rəşad mən qeyd elədi onu, daim o təzyiq filan. Əslində o təzyiq tək uşaqlıq dövründən qalma səhhət problemi deyildi. Məncə onunla həmin o həqiqət pərəstliyi, o tənqidi, o özələ hər bir dövrdə insan üçün problem yaradan bir şeydir. Və onun bir şeiri də var idi, Rəşad mən necə idi o? Ölməyə vaxtım yoxdur, belə bir misrası da var. Hətta kitabının arxasında da var, ölməyə vaxtı olmayan. Hə, bax onda qeyd oldum. İndi mən bir də axtarıb tapmaq istəmirəm. Yəni orada bir yer var ki, deyir, mənə hamı deyirlər ki, yəni bu qədər əzab öl qurtar, amma bilmirlər mənim ölməyə vaxtım yoxdur. Yəni doğrudan da o qədər bu mübariz həyat tərzinə, o çatışmazlıqlarla mübarizə aparmaq, tənqid filan, o qədər belə gərgin həyat tərzində olub ki, yəni doğrudan da elə öz aləmində sanki ölməyə də vaxt yoxdur. Niyə? Çünki o qədər çatışmazlıqlar, tənqid obyektləri var ki, bunların hansı ilə mübarizə aparasan, belə deyək. Əziz tamaşaçılar, biz qeyd elədiyimiz kimi bu satira mövzusu da bizim daimi rubrikalarımızdan biridir və sonraki söhbətlərimizdə də bizim istər Sovet dövründə yaşamış, istər Sovet dövründən sonraki satirik şairlərimizin yaradıcılığına toxunacağıq. Bugünlük isə sizinlə sağollaşıram. Sağ olun, növbəti söhbətlərimizdə görüşənədək.